fevral ayının 7-sində Mehriban xanım Əliyevanın qəbuluna yazılmışdım, getmişəm onun qəbuluna. Bununla bağlı məktubda yazmışdım. Bu məktubla əlaqəli məni çağırdılar. Qəbuldan sonra məni prorektor İradə Əliyeva çağırdı, onun yanına getdim. O da yəni məsələni araşdırmadan hətta yəni görüşmüşük, mənim məktubum bir gün öncə əvvəl gəlib çatıbdı. Bunu İradə Əliyevaya yəni universitetə çatıb. Yəni bir gün içində araşdırılmadan mənə yenə də Nigar İsmailzadənin tərəfini saxlayır. Mən deyirəm ki, bu məsələn siz ortada bir məsələ var yəni. Rüşvət məsələ. Siz bunu araşdırmadan necə bu insanın tərəfini saxlayırsınız? Yəni bu insandan tələbələr narazıdır. Müəllimlərin 90% narazıdır. Yəni bu real bir şeydir. Bakı Dövlət Universitetinin İlahiyyat Fakültəsinin 4-cü kurs tələbəsi olan Zəkiyə Mirağayev iddia edir ki, fakültənin dekan müavini Nigar İsmailzadə tələbələrdən rüşvət alır. Zəkiyənin dediyinə görə 2015-ci ilə kimi, yəni Nigar İsmailzadə dekan müavini olmamışdan qabaq İlahiyyat Fakültəsində heç bir rüşvətxorluq halı müşahidə olunmayıb. Ancaq Nigar xanım bu vəzifəyə gələndən sonra vəziyyət dəyişib. Zəkiyə deyir ki, bu haldan fakültənin müəllim heyəti də narazıdır. Mən Mirağayev Zəkiyə, Bakı Dövlət Universiteti İlahiyyat Fakültəsi 4-cü kursuna hal-hazırda oxuyuram. Zəkiyə bəy, bizə məktub göndərmişsiniz e-mail adresimizə ki, sizin fakültənin dekan müavini tələbələri incidir, rüşvət alır. Ümumiyyətlə, nə kimi problem var sizin orada universitetdə? Burada məsələ dekanla bağlı deyil, əsas dekan müavinidir. Bu dekan məsələsini indi aydınlaşdıraraq. Dekan müavini necə? Bu dekan müavini 2015-ci ildə gəlibdir, elə ki, vəzifəyə gətirilib dolayısıyla. 2015 vəzifəyə gəlindən sonra, yəni çox arxanızda deyək ki, bunun haqqında sonradan zaman-zaman deyək ki, tələbə arasında və yaxud da deyək, rüşvət məsələləri bu zaman-zaman açılırdı insanın. Hətta müəllimlər arasında bilinirdi bu məsələlər. Açıq-açıq rüşvət alır? Açıq deyil. Yəni, rüşvət məsələsi necədir? Alan razı, verən razı. Yəni, bunu kimsə kənar, yəni, deyək ki, tələbələrin bir qismi dolayısı yolla deyək. Bu rüşvət məsələsinin əlaqəli olaraq deyək ki, imtihanlardan keçilər və yaxud da başqa bir şeylər. Digər qism tələbələr var, narazı qalan və yaxud da kəsilən, imkan olmayan tələbələr var. Bu rüşvət də necə olubdur? Bundan əvvəl də olub rüşvət. 2014-15-ci ildə rüşvət məsələsi olmuşdu fakültədə. Fakültənin əsas müəllimlərinin əlaqəli deyil bu. Əgər dekan buna göz yumursa, demək ki, bu birbaşa rektoratlığın icazəsində edir bu hərəkətləri. Bu insan ora arxayındır. Arxasında bunun hətta indi oralara da gələcək o məsələlərə. Yəni, arxasında prorektorlar dayanır. Yəni, bu elə-belə məsələ deyil. Yəni, bu rüşvət məsələsi varsa fakültədə. Yəni, nə demək istəyəm mən? Fakültənin din ixtisaslı müəllimləri var ki, bunun heç bir aidiyyatı yoxdur bunlara. Bunlar hamısının narazıdır yəni, bu müəllimin hərəkətlərindən. Zəkiyə deyir ki, dəfələrlə dekana, rektora və təhsil nazirliyinə məsələ ilə bağlı müraciət edib, ancaq heç bir nəticə əldə etməyib. Ortada fakt var. Məsələn, keçən dəfə də təhsil nazirliyi məni dəvət eləsə də, universitet bu məsələni ciddi araşdırmaq marağında deyil. Sizcə, yəni, mənim rektorun özünə müraciət eləsək, mən prorektorlarına gedib görüşmüşəm. Bu məsələlə bağlı çağırdılar mən getdim də. Yəni, məsələni araşdırmaqdansa, məsələnin üstünü örtməyə çalışırlar. Yəni, bir universitetin prorektorları bu məsələnin üstünü örtməyə çalışırsa, deyək ki, Nigar İsmailzadənin tərəfini tutursa, tələbənin şikayətinin maraqlı deyilsə, bundan artıq mən onlarla necə, mənlə fakt çəkəm, mən deyirəm, mən fakt demirəm. Ciddi araşdırma olarsa, təhsil nazirliyinlə gəlinlərsə, deyək ki, istintaq olarsa, ciddi bir şey olsa, biz də faktımızı qoyarıq ortalığa. Məsələ ilə əlaqədar Bakı Dövlət Universitetinin mətbuat xidməti və dekan müavini Nigar İsmailzadə ilə əlaqə saxladıq. Onlar isə belə bir halın olmadığını dedilər. Bu xəbərlərin hamısı yanlışdır ki, mənim haqqımda yanlış məlumatlar yaysa, elə həmin kanalı da, saytı da mən məhkəməyə verəcəm. Başqa heç bir şey demək istəmirəm. İlahiyyat fakültəsidir, fakültəyə belə ləkə salmaq istəyirlərsə, başda da akademik Vasım Məhəmməd Əliyev oran dekanında, əgər bizi ləkə gətirmək istəyirlərsə, bizim adımıza, fakültəmizə, bizim universitetimizə,
biz onlara lazımı yerdə məhkəməyə özümüz verəcəyik.